Cümə günü qüsul almağın vacib olmasının hikmətlərindən həmçinin alimlər bildirirlər ki, yəni insan daima ibadət yerlərində namaza gəldiyi zaman ən gözəl halda və ən yaxşı formada olmalıdır. Və Allah Teala Quran-ı Kərimdə buyurur ki: "Ya bani Adəmə xuzu zinətəkum ində kulli məscidin." Ey Adəm övladı, namaza durduğunuz zaman zinətlərinizi götürün. Yəni insan namaza durduğu zaman gözəl formada, gözəl paltarda olmalıdır. Hətta digər namazlarda belə.